aparsa da topu özündə saxlaya bilmədi. İndi Malibor komandası əks hücuma çıxır. Diqqətli olmaq lazımdır. Boğaz irəli, Tavariş, Tavarişdən Novakoviçə. Yanja çox sürətli addımlarla köməyə gəldi. Məhz indi onu ötürür Novakoviç topu. Zərbə vurmaq imkan verməz. O, əla oynayır Bezatosunu ama çox təəssüf, çox təəssüf. Təkrar zərbədən sonra Tavariş hesabı açır. Çox heyif. Dərhal yan xətt hakimə baxdım. Gözlərim mən onu görmək istirdi ki, bayraq havadadır, oyundan kənar vəziyyət qeydə alındı, amma təəssüf ki, yox, bu belə olmadı. Bayraq yan xətt hakiminin əlində havaya qalxmadı. Təkrar izləyək. Çox asan bir şəkildə müdafiəmizi yardılar Gündüz əslində. Yanca çox sürətlə hücuma qoşuldu, ötürməsi zərbə anında Məhəmməd Mirzəbəyev oyundan kənar vəziyyəti yox. Məhəmməd Mirzəbəyev oyundan kənar vəziyyəti pozurdu. Məhəmməd Mirzəbəyev oyundan kənar vəziyyəti pozurdu. Bəli, hakimin qərarı tam haqlı idi. Oyundan kənar vəziyyəti yox idi bu epizodda. Tavariş qayıdan topa hər halda Bezatosunun ilk zərbəyə reaksiyasını Şəmsəddin gördü. Həqiqətən də Bezatosun yaxşı oynamışdı, amma təkrar zərbə dən sonra bu topu əla çıxardı. Bu topu təkrar zərbə deyib bu hücumu izləyir. Qəbələ bu hücumun sonunda nə qazanacaq? Ötürmə edilir cərimə meydanında. Qapıya zərbə olacaqmı? Qayda pozuntusu. Zərbə. Sarı fikir verdinizsə Gündüz, kaş-baş qaldılar. Bizim futbolçularımız hamısı hakimə baxıdı. Biz də gözləyirdik. Amma Sinyo topu ələ keçirdi. Hakimi fikir səslənmədisə, oyun davam edir. Düzmədüz etdi və topu qiymətli zərbə ilə qapıda sanki qayda pozuntusu var idi. Biz də bir anlıq pauza verdik. Mənə gəldi ki, Mariboru futbolçuları özləri də gözləyirdilər. Bir daha izləyək. Özləri də gözləyirdilər ki, 11 metrli cərimə zərbəsi bəlkə hakim təyin edəcək. Ziyo çox yaxşı oynayır başla, amma bu epizodda bunun adı penaltidir. Penaltidir. Bunun adı penaltidir. Və Ziyo düşünürəm ki, Pərişməz, Gündüz, üzür istəyirəm. Gündüz. Və düşünürəm ki, məhz buna görə Maribor futbolçuları özləri də düşündülər ki, penalti verilməlidir. Özləri də görürdülər ki, penaltidir. Bunun adı penaltidir. Bəli. Amma belə də olsun, əsas odur top qapıdan keçdi, hesab 1-1 fərq elədi. Bu qolumuza hakim də mane olmadı. Ola bilmədi. Hər o epizodu penalti kimi qiymətləndirmirsə hakim. Tətbiqat təhsilat mərhələsində evdə keçirdiyi qarşılaşmalarda ardıcıl 3 qələbə qazanıb. Bugün dördüncü gol! Hesabını açır. Ardıcıl hava kubuklarda Aspo mühendisində doğma meydanda 3 qələbə qazandığımızı qeyd elədik. Dördüncüsünü arzulayırdıq və böyük bir addım attın dördüncü qələbəmizə. Amma bu üstünlüyü artırmaq lazımdır. Bizim Sloveniyada cavab görüşümüz var. Ora daha rahat biz şəkildə yollanmaq üçün oyundan kənar vəziyyət yoxdur. Dabo rəqibin qapısının ayaqlar arasında heç andan işlətdən yaraşmayan bir tərzdə topu qapıdan keçirir. Zinyov əhsən topu görünəcə qəbul etdi Gündüz. Sona qədər mübarizə apardı. Əslində özü zərbə vurmaq istəyirdi. Öncədən düşündüm ki, Daboya ötürmə etdi, amma ki versə top rəqib müdafiə elə idman klubunu təmsil edən elə Kamran Şahsuvarlı yarım final döyüşü gözləyir. Onu uğurlar arzulayırıq. Bütün diqqətlər Qəbələnin bu hücumunda qapıya zərbə. Fərq etmir, bir daha izləyir. Ani bir qarşılığı yarandı rəqibin cərimə meydançasında. Müdafiəçilər bir-birinə qarışdılar, topu uzaqlaşdırmağa çalışdılar. Bizə futbolçular əksinə topu qapıdan keçirməyə can attılar, ürək yandırdılar və yekunda bizim ürəklərimizi alovlandırdılar. Üçüncü topu Mariborun qapısından Pagali Dabo keçirdi. Qolun təkrarını izləyək. Gücdən zərbəmanı rəqibin qapısı qarşısında yaranan qarşılıq. Bəli, son toxunuş Pagali Dabodan gəlir. Pagali Dabo, qolun bəlifi məhz o olur. 2 dəqiqə, 2 qol. Əhsən Pagali Dabo. Tənqid edirdi yarda sonu. Qollar vurmur, hücumçudur.
Roman Grigorçuk devirdi ki golları gelecek. Ve golları Mariborlu oyunda geldi. Çeferat'ta gol hesabını açmıştı ama Avrokuboklarda en vacip olan, en önemli olan maçta belgelendi. Özü de iki defa. Ehsen 4. Üreğimden 4. gol çeşit. Gündüz 1. hissede hardasa 4 ya 5 küç zərbəsi yerine getirdik. Hiçbirine yaralanabilmedik. 2. hissede 1. ile küç zərbəsini yerine getirdik.